Anamın doğmalığı, atamın yadlığını ört bastır eləyəndə anladım ki, insan ancaq tanrısız yaşaya bilməz. Sənsiz də yaşamaq olurmuş qadası. Misal üçün, məni səhər yuxudan oyadan da var. Axşam evə tez gəl deyən də. Gör bir necə varlığı qoymuşam yoxluğuna. Özünü yüksəklikdən atıb intihar edən gəncin cəsarətinə and olsun ki, daha yıxılmıram. Yıxılmıram sənin boşluğuna. Yaxşıyam. Canım üçün yaxşıyam. Elə sən də yaxşısan qadası. Mənim olmadığım yerlərdə xoşbəxtlik var. Bilirəm. Elə sənin olduğun yer kimi. 80-ci illər kimi. Bir də ki, səni təzədən sevməyə nə var? Özün də yaxşı bilirsən. Bilirsən ki, əlimin çatmadığı yerə ürəyim çatırsa, əl çatmaz deyilsən. Özün də yaxşı bilirsən.